Yani əsr kişi iş olmayan da evde olur. Bunun əvəzində mən bu evi istəyirəm. Mən bunu göz yumulu atarım. Amor mio. Baş məhvə ciddi kumar. Özünüz rəngli xoşlayırsınız geyimləri yoxsa? Bəli, mən özüm xoşlayıram, özdə ki. Şir həmişə şir. Sizi yola salırıq bizim avtomobilimizə. Bu da nəvəsinin yəqin ki. Çatmağa Mətən İskəndərin nəvələrinə oxşadıram. Hə, görmüş onlar. Yenə də nəvələr olur. Bəli. Onlar mənim 8 ildən sonra tapdığım ekizlərimdir. Bu nə idi? Evinizin qonağı. Şənbə günü saat 14-də Xəzərdə.